19 yaşında xəstəmizdə kronik kombinə olunmuş progresiv və anal çat, düz bağırsan seyirli pişazın hissəli sallanması diagnozuna əməliyyat edirik. Əməliyyatı spinal anestezi icra edirik. Müraciətimiz oldu ki, belə xəstəlikləri olan insanlar vaxtında müraciət eləsin. Vaxtında müraciət edəndə əməliyyat da rahat keçir və gələcək əməliyyatdan sonraki sallanma da rahat keçir. Mən bu 69 yaşımda bu xəstəliyim 40 ildir davam edirdi. Öz selektivə minnətdaram. Çox sağ olun ki, mən müraciətimi qəbul elədiniz və mən ayaq yoluna gedəndə mən bir qanaxma verildi. Deməli, kəskin qanaxma fonunda həm də son vaxtlar qan durucu, durucu preparatlardan istifadə elədiyinə ona görə qanaxma daha güclü olub və qanaxmadan sonraki anemiya kəskin idi. Ona məcbur olub xəstəyə qan köçürdük. Ondan sonra qanın normal sallanmasından sonra əməliyyat edirik. Bu hallar olmasın deyə vaxtında müraciət eləmək lazımdır.